Bu gün Ağsuda qətl hadisəsi törədilib. Ağsov şəhərində yaşayan Tərlan Baxşiyev həyatında münaqişə zəmnində tüfənçədən açdığı atəşlə həmyerlisi Rüstəm Osmanova xəsarət yetirib. Rüstəm Osmanov hadisə yerində ölüb. Ağsov rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat-axtarış tədbirləri nəticəsində Tərlan Baxşiyev tutulub. Hadisəni törədərkən istifadə etdiyi Toz 16 markalı tüfənçə götürülüb. Faqla bağlı araşdırma aparılır.